Krımın Sevastopol şəhərində buxtada partlayış baş verib. Bu barədə Rusiya və Ukrayna mətbuatı məlumat yayıb. Rusiya tərəfinin məlumatına görə, Ukraynaya məxsus sualtı dronlar Qara Dəniz donanmasının gəmilərinə hücum edib. Hücum edən dronlar zərərsizləşdirilib. Ukrayna mətbuatının yazdığına görə isə, dronların hücumu nəticəsində bir neçə gəmi, o cümlədən Qara Dəniz donanmasının flagmanı olan Admiral Makarov gəmisi zədələnib. Hadisədən sonra Rusiya Sevastopol buxtasına girişi bağlayıb.